Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Artıq iyul ayıdır, 25-i, 2026-cı ildir. Hava çox istidir. Və əziz Facebook, WhatsApp, Instagram, TikTok dostlarım, sizləri salamlayıram bugünkü günü. Yəni, mən həyatda dosta bağlı insanım, dostlara bağlı insanım. Düz həyatda dostlarım çox azdır. Amma dosta bağlı insanım. Birine bağlı oldum, elə bir ki, ömür uzunu o adamın dərdi, öz dərdim, sevinci, öz sevincim sayıram. Deməli, mən istədiyim ki, mövzunu onun üçün dostluğa gətirdim ki, hər adamla dostluq eləmək olmaz. Amma mənim həyatda şansım, bəxtim gətirib ki, barmaq hesabı dostlarım da olsa, hamısına minnətdaram ki, nə yaxşı onlar var. Düzdür, mənim bəzi dostlarım çox zaman əlaqə bağlaya bilmirəm. Çox zaman özləri etiraz edirlər ki, danışa bilmirik, görüşə bilmirik. Mənim uşaqlı dostlarımın içərisində Müşvik İskəndərov, Siyavuş Mahmudov, indi hal-hazırda Siyavuş Sumqayıt Dövlət Dram Teatrının aktyordur. Mənim uşaqlı dostlarımın içərisində Azərbaycan əməkdar artisti Arzu Hüseynov, onun atası rəhmətlik gözəl aktyorumuz olub, Sadıq Hüseynov, sağ olun babam. Və mənim hal-hazırda sənət dostlarım minnətdaram. Başda Yusuf müəllim olmaq olan Eyvazov teatrın rəhbərliyinə minnətdaram. Və rəhbər kimi mənim gözümdə hər zaman dağları ucalan, Allah onun səsinə qüvvət versin, ona can sağlığı versin. Azərbaycan əməkdar artisti Ramil Qasımov. Çok güzel oğuldu, çok güzel dostdu, dosta bağlı insandı. Minnətdaram ona. Hər dəfə mənim halımı, keyfimi soruşur. Canım sənətçisin ki, yəni bizim 30 nəfəri kollektivə minnətdaram. Onun içərisində məndən tərəf müqabillər də var. Kifayətdəki çox tərəf müqabilim dünyasını dəyişiblər. Onlardan xalq artisti Şahlar Quliyev, Allah oğlunun o fələ canı sağlığı versin. Azərbaycan əməkdar artisti Nizami Bağırov, opera və balet teatrından söhbət gedir. Əməkdar artist, Allah ona rəhmət eləsin. Və mənim birinci sənət müəllimim olmaqla Azərbaycanın xalq artisti Lütfü Məmməd bəy olub. O vaxtı Sahil qəsrəsində 26'lar deyilən yerdə 26'lar xalq teatrı vardı. Mən də o xalq teatrının bir çox aktyorlar kimi üzvü olmuşam. Bir neçə tamaşalarda oynamışam. Əli Abbas Qədirovdur, Allah rəhmət etsin, Loğman Kərimovdur, Laləzar Mustafayevadır, Məlikə Əsədovadır, adı Şirin Bağırovdur,
Yani Şahin Cəbrayılovda o sənət fədailəri gəlir. O vaxtı o teatrın kollektivi üzvləri Siyavuş Aslan olmuşdu. İlham Məhəmmədov, Cəfər Nami Kamal. Demək olar bir çox sənət dostlarım o teatrın kollektivində çıxıblar. Amma mən onu deyim ki, Lütfün Məmmədbəyev məni 80-ci ildə işlədiyi Milli Dram Teatrına apardı. Orada episodik rollarda oynamaq üçün. İşləmi səhnələrdə episodik rollarda. O dövrün gənci üçün o Milli Dram Teatrı böyük şeydi. Ayda bir dəfə çeklərlə biz gedib poçtdan maaş alırdıq. Yadıma düşür. O zaman Milli Dram Teatrında Od Gəlini tamaşası Mikail Mirzənin tələb müqabili idik. Allah rəhmət etsin. Mənsiz Dünya, Tufandan əvvəl Gülüstanlı Qətl, bir çox tamaşalarda oynayıb Vaqif drama. Sonra mən hərbi xidmətə getdim. Hərbi xidmətdən qaydanda gəldim Milli Dram Teatrına işə. Teatr təmirdə idim və dedilər təmir qutarsın, gələrsən. Mən elə Targov deyilən bir yerdən gedəndə gördüm Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrı. Direktor mavində çöldə durmuşdum. Yaxınlaşdım ki, mən Milli Dram Teatrının aktöriyəm, incəsənin üstündə oxuyuram, mən filan beş məkan. Məni işə qəbul edərsiniz, aktyor. Deyildi ki, zəng elib öyrəndilər, dedilər ki, aktyor işi yoxdur, ancaq səhnə maşinisi işi var. Dedim, nə olsun? Utanıb eləmədim, nə olsun? Gəldim, bir müddət səhnə maşinisi işlədim. Amma səhnə maşinisi işləyə tamaşaları çıxırdı. Və mənim sonra təyinatımı aktyor heyətinə verdilər. Və mənim birinci oynadığım rol möcüzəli də olsa çox seyirli belə oyunlara daha çox meylim vardı. Bu da mənim bəxtimə çıxdı. Nazim Əliberdibəyovun Cırtdan Uşaq operasında divi oynadım. Divi oynadım və bir neçə dəfə getdi, sonra dayandı, sonra təzədən onu bərpa elədilər, təzədən mənim tərəf müqabilim Cırtdan rolunun ifaçısı Azərbaycan xalq artisti Xuraman Qasımov idi. Pioner dəstə rəhbərini Fidan Qasımov oynayırdı, xalq artistimiz. Sonra tərəf müqabilim Dilarə xanım Babayeva oldu, əməkdar artist. Sonra artıq üçüncü quruluşda, hansı ki efirə çəkildi, YouTube, Qızıl Fondda var. Mənim tərəf müqabilim oldu İnarə Babayeva. Orada uşaq tamaşaları festivalı keçirildi. Mən o festivalda kişi rolünə görə fərqləndim. Qadın rolünə görə də İnarə xanım qəbul oldu. Mənim opera və balet teatrında bir çox tamaşalarda oynamışam. Demək olar ki, tamaşanın hamısında oynamışam. Zülfikar Hacıyevin Niyazinin Aşıq Qərib operasında birinci Kinto idim. İkinci Paşa, üçüncü Güloğlan obrazını oynadım. Ve 95'ten Güloğlan'ı oynadım ve ta ki, yani demək olar ki, bir il bundan qabaq artıq teatrda mənim roluma Güloğlan rolunu oynayan bir aktör var. Sadiq Məlikov çok güzel oynadı. Mən gözlərim belə olduğuna görə, yəni ki, biraz tamaşada rollara qarşı artıq çıxa bilmədim tamaşaya.
Ama birçok filmlerde çekilmişim. Ve benim 97. yılda bir kızım dünyaya geldi. Adı Yakut idi. Anamın adını koydum. Ve o benim yüreğim idi, dostum idi, yüreği dostum idi. Bir kızım var idi. O təhsil aldı, gitti Fövqəladə Hallar Akademiyasında okudu. Yanğından mühafizə xidməti, kız olayıb. 19 oğlan içindən bir dənə kız idi. Və bitirdi oranı 2023'də. Diplom atestatı gəldi göstərib, baba deyib, başı yuxarı tutub, mən artıq sən başı bucu elədin, qurtardım. Və 2023-cü ildə birdən-birə qan azlığı oldu qızda. Və qan azlığından noyabr ayının 5-də dünyasını dəyişdi. Hövsanda dəfn olundu, Quşçulu qəbristanlığında, hansı ki atamın da orada dəfn olundu. Əmim uşağı, əmim uşaqları, əmim oğlu, əmim qızı, qonşumuz Mahmud orada dəfn olundu. Yəni ki, bu da bir imtihan oldu mənə. En çok korktuğum bir şeydi. Kızım yanından hiç yere gitmesin, ancak yanında olsun. Kızım da yanına gitti. Ve ondan qabaq, deməli 2022'də mən gözlərim mirvari suyundan əməliyyat oldum. Ve əməliyyatdan sonra benim gözümde biraz pozuntular oldu. Sonra kız da dünyası değişir, lap pis oldum. Həkimlər dedi ki, sən gözünə müalicə yoxdur, əlac yoxdur. Belə götürsək, 80-ci ildə mən peşkar Azərbaycan teatrında mədəniyyətinə xidmət edirəm. Çox böyük fərqdir. Yəqin ki 40 ildən yuxarı olan bir fərqdir. 45-46 ildən. Yəni bir çox filmləri çəkilmişəm. Nə yaxşı mən vaxtda çəkilmişəm. Bir çox uşaq verilişlərində çıxış elədim. Filmlərin içərisində Kənan Əməmin, gözəl rejissorumuz Kənan Mahmudovun Qayıdış serialında 26-cı bölümdə müstəntiq oynayıram. Sonra Can Sets'in 3 bacı serialında 134. bölümdə müəllimi oynayıram, həkimi müəllim, amma onun manyak müəllim deyirlər. Onu oynamışam. Yük filmdə oynamışam, Yoxlama, Vaqif Mustafa'nın Yoxlama serialında çəkildim 2-ci bölümdə. Klonum. Yük filmdə çəkildim. Əqrəb mövsümdə çəkilmişəm, 4-cü bölümdə Samirin atası. Yəni, nəinki adını köpək filmində çəkilmişəm, Mikrorayonda Cin filmindən başladım. Filmlər çəkilməyə, Oktay Mirqasovun filmində, sonra Tofiq Tağzadənin köpək filmində çəkildim. Belə, o da sənətlə yorulmuşam. İndi üzümü tutup dostlara deyirəm ki, heç olmasa məni unutmayın. Yəni, mənim gözüm belə də olsa, məndən utanıb eləmir. Mən, qəlbim ki, qəlbim yerindədir. Sözümü, fikrimi, hissimi deyə bilirəm. Sağlam dərəcədə deyə bilirəm, danışa bilirəmsə, bu böyük şeydir. Yəni, bəzilər məndən çəkinməsinə ki, ay, Elşad müəllimin gözü belədir, biz ona yaxın durmayaq, o birdən gedər, yıxılar, zad elə, onu düşünmür. Mən yıxılanda da istəmirəm yanımda bir kəs olsun, tək yıxılmaq istəyirəm ki, özüm dura bilim. Bu ad günlərdə də olanda 58 yaşım qeyd oldu. Ad günlərdə olanda da hamı arzu eləyir 100 yaşa, 1000 yaşa da deyiləm, mənə 100 il ömür arzulamıyor. Bilirsin niyə görə? Allah'ın verdiği ömrü 70 il, 80 il, 50 il, 60 il olan ömrü
özüm sağlamlığımla yaşayayım. Qapını özüm açım, özüm bağlayayım. Oğluma, kızıma ehtiyacım olmasın ki, məndən bir yer gitsin. Amma ki, vardı ki, var. Mən tək gedə bilmirəm bir yerə. Məndə toy körlüğü belə gəlib deyirlər. Onun da müalicəsi yoxdur. Kim əgər kömək istəsə, Allah can sağlığı versin, xahiş edirəm, müraciət edin. Nömrəmi deyirəm 099 788 03 38. Elşad Məmmədov, bəndəniz Elşad Məmmədov. Zəng eləyin. Dostlarımla da özüm tutan Məmməd Tarixoğlu Əliyev. Mənim dostum Milli Dram Teatrında. Cam Sətsin, yəni ki, Milli Dram Teatrında, yəni hal-hazırda mənim xatirələrimdə yaşayır. Və bir sözlə demək istəyirəm ki, səhnəyə bağladım və deyim ki, Allah kızımın yerini rahat eləsin, ruhu şad olsun. Deyir ki, mən bir zaman öz-özümdən uzaqdım. Dün bir ışık gördüm, ruhuma taktım. Bütün eski tanrıları bıraktım, indi artık bir tanrım var, güzellik. Bütün eski tanrılara darıldım, her mecazi sevgilerden yoruldum. Bir hakikat gördüm, ona vuruldum. Dünyada bir şuarım var, güzellik. Okşa beni yeni tanrım, sevindir. Artık fikrim, ruhum, duygum senindir. Çık gönlümden, eski dünya sonundur. Çünkü yeni bir yarım var, güzellik. Ve bizim opera ve balet tiyatrının rehberliğinin adını çektim ve Ramil Qasımov kardeşimin, dostumun, değerli kardeşim adını çektim ve Hafiz müəllimin adını çekmesem olmaz. Hafiz müəllim əməyi mənim üzərimdə çok böyüdü. Ve ondan qabaq Kemal İskəndərov, onun da əməyi çok böyüdü. İndi hal-hazırda neçə illərdir ki, tiyatrımızın baş rejissoru Hafiz Quliyevdir. Allah ona can sağlığı versin, uzun ömür sağlığı versin. Ve tiyatrımızın trupa müdürü Zülfiyə xanıma minnətdarım bildirirəm, İbrahimovaya. Ve tiyatrımızın menajeri Səbinə xanıma minnətdarlığımı bildirirəm. Bütün kollektivimizə. Ey əziz, hörmətli tamaşaçılar, həmişə sevinib olun bəxtiyar. Bizim zəhmətimiz, bu hünərimiz sizin alqışlarla olsun daim var. Bizim sevincimiz sizindir, sizin. Necə ki ləpələr olmuş dənizin, boyatıb ucaldığı bu səhnədə biz, çünki əlimizdən tutdu əliniz. Bizim tiyatrda hər qız, hər oğlan, möhkəm ailədir, əziz, mehriban. Öyrənib sirrini incə sənətin, sizə göstəririk biz yorulmadan. İndi isə deyirik, xoş gəlmişsiniz siz. Çox nəcib bir işdir bu əməliniz. Həmişə sevinib, olun bəxtiyar. Ey əziz, hörmətli, bizim tiyatr sənətini, Elşad sənətini sevən tamaşaçılar, alqışlar. Sağ olun, minnətdarım, zəng edin.